gördüğün her birinizi. Bəli, günlərdir anonsu gedən məhz bizim bu möhtəşəm konsertimiz artıq sizin ixtiyarınızdadır. Bəli, bir özünüz özünüzü alqışlayın. Əhval ruhiyyənizi bilmək üçün bir daha alqışlayın. Bəli, siz üçün çox alqışların, o sevgilərin hər birinə layiqsiniz. Bu gün çox maraqlı olacaq. Maraqlı ondan ibarət olacaq ki, bəli, sənətçilərimiz məhz bu səhnədə öz sevdiklərini, öz sevdiyi insanların adını çəkəcəklər və bu təbii ki, heç bir televiziya məkanında olmayan bir şeydir. Təşəkkür edirəm, Xəbər Ekspres növdə az saydı Ruhiyyə Eldarqızı və konsertimizin nümayişi ilə Xəbər Ekspres növdə az saydına məxsusdur. Və böyük bir alqış deyəcəm və onu səhnəyə dəvət edəcəm. İllərdir artıq onu hər kəs tanıyır. Bəli, necə tanıyır? Hərbi hissələrdən verdiyi konsertlər məhz bugünkü gündə də göz önündədir. Etdiyi xeyriyyə konsertlər bugün danılmaz faktdır. Bugünkü konsertin təşkilatçısı, təşkilatçı jurnalist İlahə Həsənovanı alqışlarla, böyük ümumlu alqışlarla dəvət edirik. Xoş gəlmişsiniz İlahə xanım. Buyurun. Qonaqlarımızı salamlayın və konsertimizə başlayın. Əziz qonaqlar, hər biriniz xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun, gözəl müğənnilərimiz hər kəsə dərin minnətdarlığımı bildirirəm. Və mənim burada gözəl körpə balalarımız gəlib, Kamalə xanımın səbəbi ilə hamısı bura yığılıb. Mən Allah taladan olaraq şəfa diləyirəm. Allah balalarınızı gözdə çıraq eləsin, əzən alın. Allah Teala onları belə vəziyyətdə yox, tam gözəl şəkildə onlara inşallah yetkilər. Və burada mənə ən böyük dəstəyi yaradan Zahir müəllim olubdur. Zahir müəllim, sizə çox dərin minnətdarım, əziz qardaşım. Çünki hər adam qapısını bizim üzümüzü açmazdı, amma siz bizi ilk günlərin qəbul elədiniz. Sizə dərin minnətdarım, sizin baş müdiriyyətinizlə bir yerdə. Çox sağ ol, Allah Teala münəvəzini versin. Və mənim burada dəyərli, gözəl həmkarım, canım, ciyərim, bacım da var. Ruhiyyə xanım. Ruhiyyə xanım. Mən inanın Allaha həqiqətən çox sevindim. Sevindim ki, mənim burada əzizim, evimin üzvü ailəsi olan Anar Nur. Anarım canım, çox sağ ol Anar. Bu günü səndən aldım. İnan sevindim, minnətdaram əzizim. Təşəkkür edirəm. Bəli, bu, mən istərdim ki, bir alqışla gəlsin Xəbər Ekspres.az saytı Ruhiyyə Eldarqızı üçün. Ruhiyyə xanım, siz də buyurun öz ürək döyüklərinizi məhz bizim dəyərli dostlarımıza çatdırın. Salam əleyküm, xoş gəlmişsiniz. Körpələrimiz var olsun, Allah sizə şəfa versin. Biz belə bir şey yaratmışdıq ki, sevgililər günü biz özümüzü kimlərə həsr edəcəyik? Mən sizin üçün həsr eləmişim bu konsertimizdə. Gözəl balalar, sizin üçün istədik bu konserti. Bizim xəstə uşaqlarımız üçün, Allah sizə can sağlığı uzun ömür versin. Bu konsert sizin üçündür, sevgililər günü. Biz bunu yaratdıq, məhz biz sizləni. Təşəkkür edirəm. Və təbii ki, heç bir yerə getmirik. Konsertin özəlliyindən danışdıq. Sənətçilərimiz bir-bir öz sevdiklərinin adını çəkəcək və maraqlıdır. Ruhiyyə xanım və İlahə xanım bugün kimin adını çəkəcək? Heç bir yerə getdi yoxdur təbii ki. İlahə xanım, sadəcə bir ad çəkməlisiniz. İrad, həyat yoldaşım İbrahim. Ruhiyyə Eldar qızı, kimin adını çəkəcək? Atamın adını daşıyan oğlum Eldarım. Təbii ki, bütün sevgim onadır. Çox sağ olun və təbii ki, sonda da mən öz etirafımı edəcəm. Çox təşəkkür edirəm, minnətdaram. Hər bir kəsin öz musiqisi var. O musiqi ki, bizdən başlayır. Ruhumuzda qanadlanır. Bəli, musiqiyə keçid alırıq. Gözəl bir ifa gələcək. Sosial şəbəkələrdə ifalarıyla rekor izləyici kitləsi qıran Tural qisməti dəvət edirik gürültülü alqışlarınızla birlikdə. Çox sağ olun, təşəkkür edirəm. Rəqs edəmək istəyən ballar var, uysun meydanınıza gəlsin, rəqs edəsinlər. Rəqsə! Hey!
Thank you.
Eşk olsun, teşekkür edirəm. Bir daha qeyd edim. Konsertin nümayişi xəbərekspress.az saytinə məxsusdur. Bəli, dəyərli dostlarımız, musiqi həyatdır. Musiqiyə yazılan nəğmələr və sözlər onun gözəlliyidir. Və təbii ki, o musiqini ifa edən, o gözəlliyi yaşayan həyatdır. Yenidən musiqiyə keçid alırıq. Pozitiv bir xanım gələcək öz gözəl ifası ilə, bəli. O da öz sevdiyinin adını çəkəcək. Sevil İskəndərli gəlir, alqışlarınızla birlikdə. Sevil xanım, xoş gəlmişsiniz və bir nəfərin adını çəkməlisiniz. Kimi seçəcəksiniz? Salam, hər birinizi salamlayıram. Mən bir nəfərin yox, mən onu deyə bilərəm ki, mən xalqımı sevirəm. Çünki bugün sevilirəmsə, xalqıma minnətdarım. Ona görə bir nəfər yox, hamınızın adını çəkirəm. Allah sizi var etsin, çox sağ olun. Həmin gün mən də gözəl mahnılar oxuyacağım sizlər üçün, buyurun.
edirəm. Bəli, bir daha qeyd edim. Biz bugün məhz bu gözəl məkanda məhz tək... Dəyərli dostlarımız, konserti konsert edən yüksək əhval ruhiyyədir və olur, texniki problemlər hər bir yerdə olur. Amma biz buna baxmayaraq yenidən sizlərləyik. Bəli, bir daha istərdim ki, özünüzü alqışlayasınız ki, biz daha da yumurak formada sizləri salamlayaq. Bəli, bir daha təşəkkürümü bildirirəm. Konsertin təşkilatı dəstəyinə görə Bibi restoranına, rəhbərliyə təşəkkürümü bildirirəm. Məhz bizlər üçün bugün burada min bir şərait yarattı. Bəli, yenidən ifaya keçid alırıq. Alqışlarınızla Tural Ağdamlı gəlir. Buyurun Tural bəy. Xoş gəlmişsiniz Tural bəy. Mikrofonu alırıq və təbii ki bir nəfərin adını çəkirik. Təşəkkür edirəm, qardaşım, çox sağ olun. Bu gözəl tədbirə görə Allah hər birinizin ürəyinizə görə versin. Mən də çox şad oldum ki, mən də bu gözəl günə dəvət aldım. Elə məhz bu sevgililər günündə ay sevgilim istəyirəm, mən ifa eləyəm, hər kəsə rəqs sələmət edəyəm.
gelsin. Herkes rakse davet edelim. Buyurasınız. Bravo. Musiqi olan yerdə işdə əhval ruhiyyə də olacaq. Dost-dostu illərlə axtarar seçər. Dost-dostun yolunda canından keçərməz. Bir alqış istərdir Xəbər Ekspresə. Məhz o gözəl dosta, o gözəl dostun təşəbbüsü ilə mən də məhz bugün burada sizlərin qarşınızdayım. Bir daha təşəkkürlər Ruhiyyə xanım.
Bəli, indi isə dəvət edəcəyim sənətkarımız. Biri var sənətçi, biri var sənətkar. İllərdir Azərbaycan səhnəsində yetəri qədər öz sözünü söyləmiş məhz Azərbaycan Respublikasının əməkdar artisti Ruhəngiz Musəvini dəvət edirəm. Gürültülü alqışlarla. Buyurun Ruhəngiz xanım. Çok sağ olun. Bir daha demek şimdi.
Kim tərəfindən gəlib, bir alqış gəlsin ki, mən də həmin adamın adını çəkəcəyəm. Bəli, bizim burada gözəl əməkdaşımız var. Spes televiziyasından məhz gəlib bu gül çiçəyi. Tərlan Əsgərov, alqışlayaq Tərlanı. Bəli, bu gül çiçəkləri sizindir və mən özümə borc bildim ki, o çiçəkləri sizə təqdim edəm. İcazə versəniz, mən də bunu təqdim edədim bizim körpələrimizə. Onlar mənim varlığımdır, var olasınız. Çiçəyiniz də çatacaq. Çox sağ olun, təşəkkür edirəm. İndi isə hal-hazırda yenidən musiqiyə keçid alırıq. Gözəl ifası ilə o da sizləri salamlayacaq. Gözəl ifaları hər zaman pozitiv bir xanım. Bəli, o da səhnəyə gəlib ifa etsə, mən ümid edirəm ki, hər kəs böyük bir alqışla qarşılayacaq. Alqışlarınızla Aygül Aydın gəlir və təbii ki, bir gürültülü alqışlarla. Bir daha alqışlayaq, özünüzü alqışlayın. Buyurun Aygül xanım. Salam, mənim həqbinizi mən də bir daha podcast-ı salamlayacağım və... Evlerin ölüyor
Teşekkür ederim Aygün Hanım. Minnettarım. Bəli, balacalarımızı gözəl formada rəqslərini nümayiş etdirdilər. Bir daha konsertin təşkilatı dəstəyi bizim bu gözəl məkan, Bibi restoranını. Təşəkkürlər rəhbərliyə və konsertin sponsoru isə Mr.
tüm məhz günə baxan tomlarda təşəkkürlərimizi bildiririk rəhbərliklərə. Və indi isə gözəl bir tom. Hörmətli qonaqlar, bu günləri Mr. Tom şirkətindən Aysin xanımın dəstəkliyi ilə Mr. Tom şirkətindən bizim burada nümayəndələr gəlmişdilər. Zəhmət olmasa xanımlar, adınızı bilmədiyiniz üçün sayəsiz. Çox sağ olun, minnətdaram sizə gözəl qızımlar. Siz günlərimizi, balalarımızı sevindiniz. Allah razı olsun, sizin təşəkkürlər sözünüzə. Axşamınız xeyir. Biz də bir sürtmadından sizi sağlayırıq. Bizim şirkətimiz həmişə xeyriyyə konsertlərində iştirak edib. Davamlı da olacaq inşallah. Biz də çox şadıq ki, bugünkü gündə buradayız. Sizin də hansısa təşəkkür edirəm, sizə də təşəkkür edirəm. Ümumiyyətlə, uşaqlara dəstək olmaq bizim borcumuzdur, bir insanlıq borcumuzdur birinci. İkinci də ki, biz yenə də əlimizdən gələn eləyirik ki, uşaqlarını sevinsin. Bugün də kiçik hədiyələrlə gəlmişik. İstəyərdik xanımımız o hədiyələri sizin göstərişinizlə təqdim eləsin. Çox sevindik. Bu qədər. Yəni, təşəkkür edirik. Çox sağ olun. Kəmalə xanım, zəhmət olmasa uşaqlarınızı yığardınız da bura. Bir də bizim təşkilatçımız var burada. Aksana. Aksana. Seva xanım, Aksana xanım. Hamını salamlayıram, hamını şüxud bir xoş gəlmişsiniz xeyriyyə tədbirinə, hamınızı görməyə şadam. Layı xanım, bu təşkilatçılığında sizə uğurlar arzulayıram. Daimə yüksələsiniz, öpürəmişsiniz. Və biz uşaqlar üçün tort gətirmişik, sizə tort gəsən, uşaqları sevindirəm, öpürəm. Böyük məmnuniyyətlə biz həmin tortu məhz istərdik ki, səhnəmizə gətirsinlər. Bəli, tortumuz gəlsin. Tortu gətirsinlər, bu gözəl tortu da kəsib, tortu yeyib, şirin danışaq. Gel unutma.
çıxarım səni yolumdan Məni görən kimi qaçıb gedirsən Qaçma məndən ay sevgilim, sevgi bu dünyanın Qaçma məndən ay sevgilim, bir qız bir oğlanın Qaçma məndən ay sevgilim, sevgi bu dünyanın Qaçma məndən ay sevgilim, bir qız bir oğlanın Konsert programımız devam edir. İndi isə gözəl ifasıyla sizləri salamlayacaq. Bədir xan Laçınlını dəvət edirik. Öz gözəl ifasıyla birlikdə amma alqış deyirik isə. İş olsun sizlərə.
Yeah.
çiçeğim çiçeğim, güdeseyim çiçeğim. Varmadım uzağına, uzağına. Konsert proqramımız davam edir və mən Ruhiyyə xanım yanımdadır hal-hazırda. Heç də təsadüfi deyil burada olmağı, çünki biz bir nəfəri bura dəvət edəcəyik. Bizim gözəl prodüserimiz xəbərekspres.az saytının da aparıcısı Anar Nuru dəvət edirik alqışlarla. Anar bəy, buyurun, zəhmət olmasa. Teşekkür ederim. Ay ilahe, yanıma gel görüm ilahe. Her vaxtınız xeyir olsun, değerli dostlar, qonaqlar. Bax bu gözəl məclisimizin iştirakçıları. Hoş gördük deyirəm sizlərin hər birinə. Körpə balalarımıza da Allah can sağlığı versin, ailələrinə axıra qədər versin. Əziyyətimizi çəkən, bax bizim bu musiqi heyəti. Teşekkür ederim, var olasınız. Ay mehman, sənin də əziyyətin çoxdur. Həmkarım, sənin də əziyyətin çoxdur. Əziyyətlərimizi halal eləyir, həqiqətən, halallıq gözəl şeydir, belə bir şey deyim. Bax, bunun təşkilatçısı mənim dostum, canım ciyərim, ilahi. Sən bilirsən ki, mənim sevgim sənə sonsuzdur. Sağım heç də, sağım da sevirəm. Balaca incəlik var idi, ev yox, başa saldım həyatı. Mən sizi çox istəyirəm, Allah xeyir versin deyirəm, uğurlarınız bol olsun deyirəm. Dünən bir məclisdə oldum, dedim ki, məclis maşallah boluydu. Bir sual verdim ki, deyin görüm, bugün nə günüdür? İnanırsınız nə cavab verdilər? Özü oğlan qız çox uydu. Dedilər ki, bugün dullar günüdür. Dedim, niyə? Dedi, çünki heç kimin sevgilisi yoxdur. Bugün nə günüdür? Bir gün keçib, sevgililər günüdür. Sevgililərin bak... Sən də dursan. Gördüm, burada da tapdım. Hara gedirəm, qardaş, onunla üzləşirəm. Bilmirəm, nədəndir, zaman nədəndir, amma bəylərin də sevgilisi yoxdur, xanımların da. Var, sən uşaq getmirsən də, dövrana gedim uşaq. Gənclərdən danışıram. Xeyirli uğurlu olsun deyirəm, ilahə. Axarıncı olsun. O qədər bol olsun ki,
həmişə zirvələrdə olasınız. Sizin zirvəniz mənim uğurumdur. Bilirəm ki, mənim doğrum sizin zirvənizdir. Mən nə oxumayacağım, istəmirəm oxumaq, çünki müğənnilərimiz çoxdur, mən də oxuyuram, kimdən əskiyəm ki? Oxuyuram da, oynayıram da, asartimit, oynamaq istəyirəm, canlı canlı. Buyur. Anam neçə vaxtı burada olmadı xarici ölkədə olduğuna görə, biz anam Nur Xəbər Ekspresin aparıcı, belə deyək, oynayan, həm müğənnisi, hər şey. Biz anara vəsiqəni təqdim edə bilməmişik, anam buyur. Onda köhnəni verim də, üstündə gətirmişəm. Təşəkkür edirəm. Xeyirli uğurlu olsun. Hə. Rıfa, onu da deyim ki, əziz bacım, mən anarla çox yol yoldaşı olmuşam. Mən bu işimi, ən birincisini anarla hərbi hissələrə başlamışam. Biz hər ikimiz ən böyük hərbi hissələrə gedirik. Mənim yol yoldaşım olur, can yoldaşım olur, aləmin üzvü olur, anarla. Mən səndən fəxr edirəm, əzizim. Həqiqətən sən mənim üçün bir dənəsən, hər zamanda yol olaraq qalacaqsan, özün yaxşı bilsən ki, bax, dəsim yox saat gəldi. Çünki sən bizim həqiqətən də aləmizin üzvüsün. Ona qədər mən sizləri sevirəm. Sağım, solum. Gəlin, amma gürültülü istəyirəm, ha. Özü-özünü sevən şəxslər. İlahə və ruh ayçı. Gürültülü alqışlar gəlsin. Təşəkkür edirəm. Azərbaycanımızın əməkdar ayçı. Həngiz qanım, var olasın. Allah canı sağlıyor, sizə gəlirəm. Təşəkkür edirəm, buyur. Ekran qarşısında bizi izləyən dəyərli tamaşaçılarımız da var, daimi izləyicilərimiz də var və onlar da bir daha salamlayırıq və bir daha söyləyib konsertin sponsorumuzdur. Tum günə baxan tumları, biz öz seçimimizi məsələmiz bir tumla edirik. Bəli, konsertin təşkilatı dəstəyi Bibi Restoranı. Təşəkkürlər rəhbərliyə və informasiya dəstəyi Xəbər Ekspres nöqtə az saytı. Təşəkkürlər Ruhiyyə Yıldar qızı. Bəli. İndi hal-hazırda dəvət edəcəyim ifaçı, o da yetəri qədər tamaşaçı sevgisi qazanıb. Bəli, nə xoş onun halına söylürük. Gözəl meyxana ifaçısı, gözəl insan Ramil Sədalını dəvət edirik, amma gürültülü alqışlarla. Ey,
salamlayıram. Hər birinizi salamlayıram. Leyla xanıma təşəkkürümü bildirəm. Belə bir təşəbbüs ilə sürüb və doğrudan da bu Allah'a xoş gələn bir şeydir. Sabah bu dəyəm də bizim insana borcumuzdur ki, insanların qulluğuna dayanaq və xalqımıza, millətimizə xidmət edək. Çox sağ olsun hər bir insan ki, o insanlar ki, bu işdə olan əziyyətləri var. Allah razı olsun hər birindən. Gəlsin mənim ifamda həyat bir gündür, bax, o da bu günüm olsun, sizin özlərinizdə salamlayıram. Saata bakan yoktu, saada neçedi? Eyni nağıllar kimi dinlece? Hayat bir gündü, o da bugündü. Hayat bir gündü, o da bugündü. Gel hayatın derne onları görüşek. El ele tutar bütün şehri gezişek. Gel bütün ömrümüzü bugüne değişir. Hayat bir gündü, o da bugündü. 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 Görmesin hiç kim gece gel yaşıyor. Gözden uzak gizlice gel yaşıyor. Hayat bir gündü, o da bugündü. Hayat bir gündü, o da bugündü. Gözlerinin seyrine diyece gözüm. Deyip gülme istiyorum ben özüm. Sürecizim. Hayat bir gündü, o da bugündü. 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 Ətirin Allah hər günün hər çiçəyin. Tək ürəyim sənin açılsın ürəyin. Həyat bir gündü, o da bugündü. Həyat bir gündü, o da bugündü. Dəniz dalğalanar bizdən ötəri. Həzzaları qeylə bircə nəzəri. Gəl sarılaq seyrəliyək xəzəri. Həyat bir gündü, o da bugündü. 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 Şenefe, hayat bir gündür,
yanımla diye bükülürüm. Böyle bir hayat yaşamak sonra ölürüm. Ömrü vefa yoktu ben onu bilirim. Hayat bir gündü, o da bugündü. Hayat bir gündü, o da bugündü. Ona bağlandığımı o hele de bilmiyor. O bana inanmıyor.
sevirem görmesen olur onu bir gün. İstemem ki ola bir an bele üzgün. Alın yazımdır o benim için doğuludur. Biz bu hayata gelmişiz birbirimizin. Alın yazımdır o benim için doğuludur. Biz bu hayata gelmişiz birbirimizin. O hele de bilmir onu nece kıskandığını. O hele de bilmir sevip ona bağlandığını. O hele de bilmir o bana inanmaz hele de nece alışıp yandığını. O hele de bilmir, o hele de bilmir onu nece kıskandığını. O hele de bilmir sevip ona bağlandığını. O hele de bilmir o bana inanmaz hele de nece alışıp yandığını. Allah bu balaları saklasın. Allah bu balaların tarihini bertin gözler eylesin inşallah. Sağlam geleceğler olsun inşallah. Çok sağ olun. Çok sağ olun. Teşekkürler Rami Bey. Teşekkürümüzü bildirin. Ve isterdim ki Ruhiye Hanım bir tane zahmet olmasa yanıma gelin. Ve İlahi Hanım siz de burada. Ve isterdim ki ben bir seçimi bilmek istedim. İlahi Hanım. Siz hansı günə baxan tumlarından istifadə edirsiniz? Mr. Tum. Bəs siz? Təbii ki, hər axşam Mr. Tum. Tum tanımırıq ki biz. Bəli, biz öz seçimimizi Mr. Tum'dan seçdik. Çünki dadlı, ləzzətli, məsələ təkcə Mr. Tum'dur. Bəli, yenidən musiqiyə keçid alacaq, amma istərdim ki, Azərbaycan Respublikasının 102. İctimai Siyasi Hüquq Qazeti müxbir Xaliq Həsənovu dəvət etmək istəyirəm. Bir alqışlar ona. Min bir gecə ailəvi istirahət mərkəzinin rəhbərliyi Amir bəyi zəhmət olmasa buyurun Amir bəy. Hoş gəlmisiniz. Çok sağ olun Rəşad müəllim, çok sağ olun, minnətdaram. Əvvələ salamlayı kimi deyirəm bütün dostlara. Elə xanım, həqiqətən çox gözəl xanımdır. Ancaq mən işdiyimə görə, bildiyimə görə həqiqətən də əskərlərimizdir, balaca uşaqlarımızdır. Onlara həmişə böyrərində olubdur, həmişə onlardan birində olubdur. Allah öyrəcək etsin. Biraz həyəcanlıyam, üzr istəyirəm. Həqiqətən də çox gözəl. Mən İlahi xanımı o qədər həqiqətən çox istəyirəm ki, bu cür gözəl, yəni ki, yanımlı, həyatda əskərlərdən, uşaqlardan yəni gözəl heç bir şey yoxdur. Əsas odur ki, həmişə siz onların yanındasınız. Mən çox şadım. Gözəl xanımdır, həmişə Allah mehriban eləsin, həmişə Allah'a böyəcə versin. Çox sağ olun, şəhəm. Və amin, bəllim, buyurun. Mən də sizə hamısı salamlayıram, Rəşad qardaşım. Sizə çox sağ olun deyirəm. İlahi xanımla, Ölxanımla, hamınıza çox sağ olun deyirəm ki, belə tədbirlərimizsiniz, yaradırsınız, şükür edirsiniz. Bizi dərdə bilirəm, çox sağ olun. Hoş gəlmişsiniz. Təşəkkürümüzü bildirik. Bəli, biz sən dəvət edəcəyim bir xanım var burada. İstərdim onu dəvət edəm. Məhz bizim bu gül balalarımızın məhz onun rəhbərliyi altında müalicələrini davam etdirirlər və hər zaman o xanımın təşəbbüsü ilə o körpə balalarımız gəlir, məhz bugün xeyriyyə konsertlərimizdə iştirak edirik. Bəli, Qasımova Kəmaləni dəvət etmək istəyirəm. Kəmalə müəllimə, buyurun. Çok sevinirim. Bundan geçen de tedbirler. Allah size can sağlıyor. Allah tala minnet edersin. Bir iki köprüler sevinirsiniz. Başka ne diyeyim? Ben size çok sağ olun. Allah razı olsun sizden. Başka ne diyeyim?
Bəli, çox təşəkkürümü bildirirəm və alqışlar hər birinizə adlarını. Bəli, indi isə gözəl yerində musiqi dinləyəcək, öz mədəniyyətimizi dinləyəcək. Bəli, aşıq musiqisi dinləyəcək. Aşıq Orxan Qazaqlı gəlir öz gözəl ifası ilə birlikdə. Akşamınız xeyir olsun, hər birini salam edə. Mən bu gözəl tədbirə dəvət elədiyinə görə Sədaqət xanıma təşəkkürümü bildirirəm. Bu tədbiri təşkil elədiyinə görə Sədaqət xanıma təşəkkür edirəm, var olsun. Dəyərli musiqçilərimi salamlayıram. Efirlərdən tanıdığımız gözəl qardaşımız Nuranı salamlayıram, eşq olsun. Mən də istəyərdim ilk öncə Sədaqət xanımı dəvət edeyim. Sonra yetişsin, yer üzerinden savaşlar, al kalpleri Tanrı bize yetişsin, yürekler.
təşəkkür edirik. Barmaqların var olsun. Sən mənim torpağımın, sənətkanın rəhmətini, mahnıların xatırlatdı bizə. Minnətdarım olsun sənə. Bax, sizdən çox xahiş edirəm. Çox xahiş edirəm, ha. Hər birinizdən, bax, xanımlarımızdan, böyüklərimizdən, ziyalımızdan, sıravlardan. Gəlin, bir-birimizə başa düşəyək. Çox xahiş edirəm, hərə bir mahnı olsun. Bax, mənim dostlarım, bir zəngimizə gəlirlərsə, onlara da mənim birbaşa şikayətim baxarım sizdən də. Birbaşa şikayətim sizdən də. Siz, onu görürsün, mən nəzirəm, gəlib, Orxan buradadır. Mən özüm bax, şəxsən, oxumuram, Allahın dostum, oxumuram. Bir-birimizə başa düşəyək, hamı sənət dostum olsun. Mənim qohumum burada Xədicə xanım rəqs edəcək. Başa düşən. Orxan, səbirli ol.
Sen var mısın? Düşünüm o yanı. Elmətdini hər dəfə mən tədbirlərimə dəvət edəndə qızıl səsli olduğunu söyləyirəm və bu gün də onu məhz sizlərə söylədi öz gözəl səsinə. Bəli, indi hal-hazırda dəvət edəcəyim ifaçı Azərbaycan bayrağını qardaş Türkiyədə dalğalandırdı. Bəli, o səs çocuq şarkı yarışmasında birinciliklə məhz vətənə döndü. Alqışlarınızla Leyla Əliyevanı dəvət edirəm. Və Leyla'ya bir sual ünvanlayacağım. Leyla, sən bir nəfərin adını çəksən, kimin adını çəkərsən, ad da olaraq söylə. Rəşad Kəlimovlu. Alqışa layiqdirsə alqışlayın. Və Leyla Əliyevanın ifası gəlir. Thank you.
Bəli, dəyərli dostlar, Leyla Əliyeva vəfatı. Alqışa layiqdir mi? Bu alqışların ən böyüyü Leyla sənin içindir. Təşəkkür edirəm. Bəli, indi isə gözəl bir qızcığazımız var burada. Gözəl rəqsi nümayiş etdirəcək. Bəli, Xədicə balamızı dəvət edirəm. Öz gözəl rəqsini məhz sizlərə təqdim edəcək. Buyurun. Bəli, dəyərli dostlarımız, texniki problemlər hər yerdə olur, amma biz ona o qədər də önəm vermirik, çünki bugün məhz sizlər üçündür. Bir alqış gəlsin təşkilatçı İlahə Həsənova. Doğrudan da onun təşkil etdiyi tədbirlər bugünkü gündə danılmaz vaxtlardır. İndi isə musiqiyə keçid alırıq. Gözəl ifası ilə sizləri salamlayacaq. Zaur Gəncəli gəlir öz gözəl nəvməsi ilə birlikdə. Bəli, dəyərli dostlarımız, konsert proqramımız davam edir. İndi isə bizim burada gözəl bir tortumuz da var. Xəbərekspress.az saytı Ruhiyyə Yıldar qızı. Bəli, öz gözəl kollektivinə və gözəl dəyərli qonaqlarımıza gözəl tortunu təqdim edir və istərdim ki, bizim operatorumuz məhz bu gözəl tortu Xəbərekspress.az saytının gözəl tort hədiyəsi. Təşəkkürümü bildirirəm. Bəli, ilərləyən dəqiqələrdə mən bu tortla yaxından söhbət edəcəm. Görün bunun içində nələr var və nələr yoxdur. Təşəkkürümü bildirirəm. Bəli, Xədicə balamızın rəqsi gəlir. Aşağımız xeyr olsun, sağ olun əmsələr. Çox sağ olsun. İlk öncə təşkilatçılara sağ ol deyirəm ki, belə bir gözəl məclis qurublar, belə gözəl balalara söhbət edirlər. Mən sizlər üçün canım. Sizlər üçün olsa qısırlar izləyirsən. Ben yana neyden şan
bir mədəniyyətimiz gələcək yerə sizlər üçün. Bəli, Orxan Ziyadxan oğlunu dəvət edirəm öz gözəl ifası ilə birlikdə. Yesus bəy,
qızcığazımızı bir daha dəvət edirəm, öz gözəl rəqsini nümayiş etdirsin. Xədicə balamızı dəvət edirəm, bəli. İfaçını dəvət edəcəm, onun da ifaları məhz doğrudan da rekord izləyici kitləsi qırıb Rəcəb Təhməzovu dəvət edirəm, alqışlar amma eşidilmir. Hər vaxtınız xeyr olsun, əziz hörmətli qonaqlar. Hər birinizi salamlayıram, hər birinizə xoş istirahatlar arzu edirəm. Çox sağ olun, mənə söz verdiyinizə görə mən də bütün sənət dostlarımı salamlayıram. Amma bir şey vurgulayım ki, heç vaxt, heç bir sənətçini kimdənsə ayırmayın. Hər bir sənətçi fərq etməz, kimsə tanımış sima ola bilər. Amma sənətə qiymət vermək lazımdır, xahiş edəcəm. Mən saat 2-dən buradayım. Sabırsaydım gelmez miydin ya? Senin için ölmez miydin ya? Dünyayı ters etmez miydin ya? Şimdi geldim kaç kere
seviyorsan ben de seni yar. Aramadım ben de seni yar. Çok özledim ben de seni yar. Gözyaşlarım sele döndü ya. Ayrılanlar geri döndü ya. Leylek babam bile döndü ya. Bəli, dəyərli dostlarımız, bizə ayrılan həm efir vaxtı sona çatdı, həm də bəli, bugün sənətçilərimiz öz gözəl ifalarını səsləndirdilər. Biz gedirik, gedirik ki, yenidən gələk sizləri salamlayaq. Bir daha ekran qarşısında olan dəyərli tamaşaçılarımıza, bizə vaxt ayırıb baxdınız, təşəkkürümüzü bildiririk. İlahə xanıma təşəkkürlər bildiririk, bəli. Təşkilatı dəstək, Bibi restoranına təşəkkürlər, xəbərekspres.az saytı, Ruhiyyə Eldar qızı, təşəkkürümüzü bildiririk, bəli, təşəkkürlər verilişin baş sponsoru, bəs konsertimizin baş sponsoru, Mr. Tum, Günəbaxan Tumlarına təşəkkürümüzü bildiririk, Megastore, təşəkkürlər sponsorumuz, sağ olun, sağlıqla qalın.